Ə salam əziz miqə və sertifikasiya hazırlaşan müəllimlər. Hamınız üçün xeyirli uğurlu olsun. Mən bu gün sizə MHM-in ipdahi sinif sınaq imtahanları kitabından 12-ci sınağımızı izah edəcəm. Ə mütləq şəkildə o sınaqları işləyib izahlama qulaq asmaq lazımdır. Maraqlı testlərdir. 12-ci sınağımızda qalmışdıq, düzdür? Biraz çox ara verdim, çünki vaxt eləyə bilmirdim. Əlavə sınaqlar hazırlayırdım, onlayn dərsləri, ona görə vaxtım olmurdu. İnşallah ki bundan sonra mütəmadi olaraq sınaqları hazırlayıb paylaşacağam. Zəhmət olmasa kanalımıza abunə olmağı, videoları olduğunuz mix sertifikatlaşdırma qruplarında paylaşmağı, şərh yazmağı və bəyənməyi unutmayasınız. Əvvəlcədən təşəkkürlər. 41-ci sualdan başlayırıq. Uyğun olanı seçin deyilir. Burada dinləməni maaş etdirmək ilə uyğunlaşdır fikrini nəzərdə tutur. Yəni dinləmə ilə bağlı olan bir fikir olmalıdır ə biri deyir ki, təsdiqləmək məqsədlə periodik olaraq başı tərpətmək. Burda başı tərpətdisən, e, yəni dinlə, dinəmə deyim, e, o qədər önəm daşımır burada. Sağa sola baxmaq, hövsəsizlik höfsələ, nümayiş etdirmək yol verilməzdir. Bəli, bu doğru fikirdir. Yəni hövsəsizliyi nümayiş etdirmək düzgün deyil, dinləmək olan vaxt. Danışanın sözünü kəsmək. Burda danışandan danışır, amma bizdən dinləməyə ilə bağlı nəsə soruşur. Üç olmaz. Əmin olmaq lazımdır ki, qarşı tərəf də dinləyənin bədən dilini anlayır. Bu dinləmə fikri <coughs> üzr istəyirəm ön plandadır burada və danışanın fikrə qarşılığı, qarşılıq rəy vermək, onu dinlədiyindən əminliksi danışanın fikrə qarşılıq rəy verməsi ilə onun dinlədiyinə əminliksin, yəni görməyin Deməli dinləmə də burada ön planda durur. Dinləmə 4-5 toldu. 4-5 olan bir də nə elə C bəndidir. Sağa sola baxmaq, hövsələsizliyi nümayiş etdirmək də hörmətsizlik hesab olunur. Olmaz. Cavab C bəndi olmuş, o olur. Sonra 42-ci sualımıza baxırıq. Deyir ki, sual şərəsini gedə hansı cavab olmalıdır? Təhsil alanlarda və təhsil iştirakçıları arasında fərq qoymamalıdır. Yəni insanlar arasında dil, din, irq ayrı-seçkilik olmaz, kişi-qadın ayrı-seçkilik olmaz. Müəllim öz peşə vəsifəsindən kənar vəsifəsindən və səlahiyyətlərindən kənar məsələlərə müdaxilə etməməlidir. Yəni müəllim qərəzsiz olmalıdır, qərəzsiz yanaşmalıdır. Qərəzli olmamalıdır heç nəyə qarşı. O da elə cəbəndini götürmək olar. Yəni arada fərq qoymaq, kənar məsələlərə müdaxilə etmək olmaz, yol verilməz. O da qərəzsizlikdə yer alır. 43-cü suala baxıram cavab vermə mərhələsinə uyğunlaşdır. Cavab vermə mərhələsində biz bilirik ki, suallar olmalıdır ki, biz onlara cavablar verək. Suallar sözü görün harda var? Bir dənə 5-də var. Mövzuya dair suallar hazırdır. Çünki suallar olmalıdır ki, mən onlara cavab verə bilim. Deməli A-nı C bəndinə avtomatik tulluyuram. Birdə deyir ki, qrup müzakirələrində aktivdir. Bəli, bu ola bilər. Çünki qrup müzakirəsində sual verilməlidir ki, cavab verilsin və bu müzakirə alınsın. Müzakirə sual-cavab şəklində olur. Deməli, 1-nə 5-ə aidd deyil. 2-də deyir ki, müəllimi izləməklə fəaliyyəti təkrarlayır. Təkrarlamaq qəbul etmədə ola bilər, bir də imitasiyada ola bilər. Yəni burada aidiyyət yoxdur. Imitasiyada olur. Təkrarlama cavab vermədə olmur, imitasiyada olur. Kini çıxıram. Tapşırıqla bağlı təqdimat edir. Bəli, bu ola bilər. Təqdimat eləyir suallara cavab verə bilər çünki tapşırıqla bağlı təqdimat eləyirsə onun təqdimatısı sırasında əsnasında O novellə suallara da cavab verə bilər. Deməli 1 3 5 D bəndi doğrudur. 4-də deyir hərəkəti icra edərkən öz əlavələrini edir. Öz əlavələrini edirsə, inteqrasiya eləyir, yəni ardıcılıqla edir. Artikulyasiya formalaşmış olur. Bu artikulyasiya əhəmiyyətli, çünki əlavələr ardıcılıqlar artikulyasiyad olur. 5-i dedik ki, suallar sözü varsa cavabı götürür, çünki sualca formatında olur güclü və zəif tərəflərini müəyyən edə bilər bu təşkil etmədir amma başqasının güclü zəif tərəflərini müəyyən edə bilsəydim artıq bu təbiiləşmə olardı. Yəni artıq Burada xarakterizetmə formalaşardı. Psixomotorun və emosionalın ən üst səviyyəsində olan mərhələ olmuş olardı. Öz ə, özümün güclü zəif tərəflərimi görməyin təşkil etmədir. Başqasının zəif güclü tərəflərimi görməyim xarakterizetmədir. Həm özümkünü, həm başqasınınkini görə bilirəmsə bu xarakterizetmə və təbirləşmə də deyə bilər. Çünki təbirləşmə Hərəkətlə bağlı bir vəziyyətdir, amma emosional da hisslərlə bağlı bir vəziyyətdir. Cavabım D bəndə olmuş olur 1 3 5. 44-cü suala baxırıq. Uyğunluqlardan biri yanlışdır, 1. İmitasiya rəssamın çəkdiyini təqlid edir. Bəli, rəssamın çəkdiyini təqlid edirəm. Deməli mən onun əlinə baxıram. Əlinə baxıram, təkrarlayıram. Bu doğrudur özünün və yoldaşlarının maraq və ehtiyaclarına müvafiq qərarlar verir. Harada yoldaş gördünüzsə bilin dəyərləndirmədi. Çünki mən yoldaşımın fikrini dəyərləndirirəm. O qəbul etmə olmur qəbul etmədə fokuslanma olmalıdır, fikrini bir yerə cəmləmək olmalıdır. Cavabım B bəndidir, bu dəyərləndirmə olur. Xarakterizə etmədə verilmiş qrup tapşırıqlarında komanda ilə birlikdə işləməyə bacarır. Yəni artıq o tək yox, komandanı dindar eləyə bilir. Təbəlləşmə klaviaturaya baxmadan mətni sürətlə yazır. Bəli, quşu göydə vurur, qoymur yerə düşsün. Yəni ki, o artıq Çox ardıcılıqla işə eləyə bilir. Baxmadan eləyə bilir, yaza bilir. Təbiələşmə ilə xarakterizə etmə eyni şeydir. Sadəcə xarakterizə etmə emosiyalarla bağlıdır. Təbiələşmə hərəkətlə bağlıdır. Dəyərləndirmə də deyir problemin həllinə maraq göstərir, yardımsevərlik nümayiş etdirir. Yəni yardımsevərlikdir. Kimə edirəm? Dostlarımı edirəm. Dostlarım varsa, yoldaşlarım varsa bu dəyərləndirmədir. 44 B bəndi, yəni yanlışdır. Qəbul etmə yox, dəyərləndirmə olmalıdır. 45-də deyir ki, bili bələdçi müəllim roluna aid nümunədir. Daim şagidləri tədqiq edərək onları tanımağa çalışır. Xeyr, bələdçi odur ki, fasilitator olsun. Ona yol göstərsən, istiqamət versən, dəstəyi olsun. Vygotski nəzəriəsində necə demişdi? Müəllimin yol göstərməsi, dəstəy olması, körpü rolunda çıxış eləməsi, münasibət bildirməsi, fasilitator olması, ona istiqamət verib inkişaf eləttirməsi. Bələdçi onu nəzər, bələdçilik deyəndə o nəzərdə tutulur. Öyrənmə zamanı müxtəlif resurslarla təmin edir. Xeyr, bələdçinin kol göstərməkdir. Şagird potensialını müəyyənləşdirərək inkişaf etdirir. Bəli, çünki potensialı müəyyən eləyir, ona istiqamət verir ki, o inkişaf eləyir. Yəni C bənddə də doğru cavab. Şagirdin dünya görüşü və savadını təhsilinə inkişaf etdirən və genişləndirən şəxs rolundadır. Xeyr, müəllim bunu edə bilər, amma bələdçi müəllim o demək deyil. Şagirdi düzgün yönəltmək üçün onların fikirləri ilə tanış olmağa çalışır. Xeyr, eləcə deseydik ki, şagirdi yönləndirir bu olardı. Amma onun fikirlə tanış olmağa çalışır. Cümlə məhnessəsin diqqət eləyin. Desəydik ki, şagidlərin fikirlərinə tanış olub onları düzgün yönləndirir, hə onda bələdçi olardı. Yəni birinci hissədəki fikrimi axırda versəydi onu götürərdi. Mən burada deyir, şagirdi düzgün yönəltmək üçün nə üçün səbəb nəticə əlaqəsi olur. Yəni onların fikirləri ilə tanış olmağa çağılış olmaz bu. Tanış olmaq üçün düzgün yönəldir olsa olar. 45 c bəndidir. 46-cı suala baxıram. Biri məntiqi təfəkkürə malik şəxsin xüsusiyyəti deyil. Fikirlərini formalaşdıraraq ifadə edir. Bəli. Fikirlərini həm tərəfindən anlaşılmasını planlaşdırır. Baxın, fikirlərini formalaşdıraraq ifadə edir. Sizca hansı taksonomiyanın hansı mərhələsində? Anlamaq. Bəs e fikirləri formalaşdıraraq ifadə edir. Hansı biliyətdir? Konseptual. Çünki fikirlər var, ümmləşdirmələr var. Bizə demiş ki, məntiqi təfəkkür anlama və konsep konse konseptual biliyə sahibdir. Yəni maq bunu sevir. M, a, məntiqi təfəkkür a anlama, k konseptuallıq. Sonra, yəni gördüz, təfəkkürlə tapa bilmisi biliklə ə, biliklə taksonomiya ilə ilişə düşür. Fikirlərin həm tərəfindən anlaşılan olmasını planlaşdırır. Yəni anlaşılan oma anlamaq olmalıdı və konseptual var, fikirlər var. Fikirlər nədir? Prinsiplər, modellər, fikirlər, ümmləştirmələr, lar lər görəndə təsnifatlar, bunlar hamısı konseptualdır. Düzgün nəticə çıxara bizdən nə istəyir bu? Hə, aid olmayan istəyir. Hə. Düzgün nəticə çıxara bilir Bəli, səbəb-nəticə əlaqəsarı da konseptualda. Konseptualda deyir ki, mən təqduramıram, anlamaqla mənim məntiqi düşüncə yanıma gəlsin. Onda da tez qaçaqaça -qaça yanda gedir. Deməli, bu da maqdır. E, Y-də deyir ki, şəxsi fikri, şəxsi fikir formalaşdıraraq başqalarına ötürür. Yəni ki, anlayır ki, onu başqasına ötürə bilər. Fikirlərini formalaşdıra bilər, şəxsi fikrini formalaşdırıb başqasına ötürsə bu anlamlı və konseptualdır. Anlamlı da ümumi konseptual sevir. Amma D bəndi tənqididir. Niyə? Desəydi ki, problemi müəyyənləşdirir. Bu zaman mantiqi təfəkkür anlamaq konseptual biliklərdir. Amma bu deyir məl problemi düzgün müəyyənləşdirir. Düzgün eləyə bilirsə, deməli düzgün olmayan da çıxarda bilir. Yəni tənqidi yanaşır. Tərəzinin bir gözü yuxarı çıxır, bir gözü aşağı düşür. Düzgünü tapa bilirsə, səhvini də tapa bilir. Doğrunu tapa bilirsə, yanlışını da tapa bilir. Müsbəti tapa bilirsə, mənfinini də tapa bilir. O zaman tənqidi təfəkkür formalaşmış o oldur. Eləcə desəydi, dediyim kimi problemi müəyyənləşdirir, o zaman mantiqi təfəkkür olardı. Düzgün sözünə görə tənqidi təfəkkür ötürürük. Çünki tənqidi təfəkkür nəyi sevən bir e, təfəkkürdür? Əsasən mövqe, meyar, mühakimə, əmal, dəlil, sübut, münasibət, əhəmiyyət, arqument, əsaslandırma, qərəzli, qərəzsiz, əsaslı, əsassız bu kimi fikirləri sevən bir təfəkkürdür. 46-na görə D bəndində oldu. 47-yə baxım. Dəyiyim kimi həmişə təfəkkür istə, təfəkkür desən, istərsə taksonomiya mərhələsi, istə gəlik. Həmişə bunu 3 bacını bir-birindən əlaqələndirin. Onda rahat tapa siz. 47-də şəxsən məni ilə rahatdır. İndi kimə necə rahatlıq eləyirsən, ancaq mən məsələn ondan daha rahat şəkildə uzlaşdırıb tapa bilirəm. 47-yə baxaq. Doğru fikir istəyir. Həm refleksiya, həm də formativ qiymətləndirmə üsuludur. Müsahibə. Xeyr, müsahibə Nə deyir? Həm formativ qiymətləndirmə üsuludur, həm refleksiya, həm də formativ. Xeyr. Müsahibə diaqnostik qiymətləndirmədir. Diaqnostikdə verilir. Müşahidə formativdə olur. Onun yeni müşahidə üsulu adıdır. Hazır ifadələr verməklə şagidlərin danışmağa sövq edilməsi, bu cümlə köklərdir. Məsələn, deyirəm ki, mən nöqtələr olacağam, mən nöqtələr, mən yerdən nöqtələr gedəcəyəm. Hazır cümlə kökləri verim, uşaqlar da düşünməyə sövq edilir. Bəli, bu doğru fikirdir, doğru nahta doğru verir. Amma birinci yanlış idi, doğru nahtadı seçənmərəm. 3-də deyir, açıq suallar vasitəsilə şagidlərin fikir mübadiləsi, müzakirə adlanır. Doğru fikirdir, çünki açıq suallar verəm. Sənin yadın falan yerə niyə getmək istəyirsən? Açıq sual verəndə fikir mübadiləsi yaranır. Hərə bir yer deyir və bir-birinə mübadilə, müəllim sövq eləyir. Doğru fikirdir, amma yanlışın hətta da seçənmərəm. 4-də deyir ki, suallar vasitəsilə öyrənmə fəaliyyətinin dəyərləndirilməsi müşahidədir burda nə deyir? Suallar e, bir dəqiqə. Suallar vasitəsilə öyrənmə fəaliyyətinin dəyərləndirilməsi. Suallar vasitəsilə öyrənmə e, əsasən e, müsahibədə olmalıdır. Çünki müşahidədə göstərilmir cavabımız e, burada e bəndidir ki 4dür. Yanlış fikir olmasın. Çünki suallar vasitəsilə öyrəmə müsahibə olur. Məsələn, müəllim sual verir. Sən yayda harda olubsan? Niyə məktəbini, məsələn, o məktəbini tərk edib bu məktəbə gəldin? Suallar verir müşahidədə, amma müşahidədə də düzdür öyrəmə fəaliyyəti e, dəyərləndirilir, amma sırf suallar orada rol oynamır. E, Müəllimin yəni hər hansı bir uşağı müşahidə etməsi ön planda dur. Yəni burada müzakirə desəydi, hə, onunla razı olardı. Müşahidə sadəcə insanın analiz eləməkdir. Analizə suallar vasitəsilə yol alınmaqdır. Burada müsahibə müsahibə, sonra müzakirə o saydı deyərdim, hə. Amma burada müşahidədir. Müşahidəm bura nə adidir. Yanlışdı, yanlışa yanlış dediyi üçün doğrudur. Cəhabım niyə bəndir? 48-də Keçilləyə və problem əsaslı öyrənmənin ortaq xüsusiyyətlərini uyğunlaşdır. Problem həyatdan götürülməlidir, doğrudur, hər kəsində də problem həyatdan olmalıdır. Fərdi iş forması tələb edir. Xeyr, fərdi iş forması Ola dabilər, olmayadabilər. Qrupla da verə bilər müəllim, fərdi də verə bilər. Yəni bunu ortaq cəhətə gətirə bilmərik. Şagirddə həyati bacarıqlar formalaşdırır. Bəli, çünki həyatla bağlı olan bir vəziyyət ortaya çıxmalıdır. Sonda summativ qiymətləndirmə aparılır. Xeyr, summativ qiymətləndirmənin aparılması burada, yəni önəm daşımır və müəllim fasilitatordur. Əlbəttə ki, müəllimin burada yönəldici obraza çıxış eləməsi Çox önəmlidir, çünki müəllim istiqamət verəndən sonra uşaqların doğru istiqamətə gedib fikirlərini analiz eləməsi ən önəmli rollardan biridir. Yəni ümumiyyətlə bu problem əsaslı öyrənmədir, layihə əsaslı öyrənmədir. Uşaqlarda bir növ fikirlərini analiz eləməyə, fikirlərini ön plana çıxartmağa köməkləyir. Ümumiyyətlə layihə əsaslı öyrənmə təqdimatı sevir, fənlər arası inteqrasiyanı sevir. Nə bileyim, plagiatı sevmir. Ümumiyyətlə layihə əsaslı öyrənmə Necədir? Plagiat düzdür. Yəni işi görməmişdən əvvəl təqdimat hazırlamağa önəm verisiniz. Proqramınla necə işləyirlər? Bax, onu nəzərdə tutur. Real həyatdan götürülməlidir. Amma problem əsaslı öyrənmədə problem yeni problem də ola bilər, köhnə problem də ola bilər. Layihə əsaslı öyrənmədə əsasən yeni problemlər nəzərdə tutulur. Problem əsaslı öyrənmədə plagiat ola bilər, amma layihə əsaslı öyrənmə plagiatı sevmir. Layihə əsaslı öyrənmə təqdimatı sevir, amma problem əsaslı öyrənmə təqdimatı sevmir. Yəni belə bir şeylər mövcuddur. Yəni müəllim hamsında da fasilitator rolunda çıxış edir, doğrudurca. Yəni həyatdan götürülməlidir, problem həyatdan götürülür, şagird şagirdə həyati bacarığı formalaşdırır. Həyati bacarıq bizsiz nədir? Məsələn, layihə əsaslı öyrənmədə deyirəm ki, mənə lazım olanı, yəni mən özüm hazırlamalıyam. Oyuncak almamaq üçün onu özümüzün hazırlamağımız daha məqsədə uyğundur. Məsələn, A4-ü xaricdən alırıq, amma onu özümüzdə hazırlaya bilərik. Bu layihə əsaslı öyrənmədir. Və hətta işlənən bir problemi mən də onun üzərində işləyib yeni bir fikir irəli sürürəm. Bu da problem əsasını öyrənmədir. Yəni həyati bacarıqlar formalaşmış olur. Cavabımız 135-dir. Fasilitat orada bələdçi deməkdir. 45-ci sualda olan. Sonra bu 48A oldu, 49-a baxıram. Uyğunluğu mühənney eləyindir, daha səmərəli yolların tapılması ilə bağlı qərar qəbul etməyə şəqitlərdə özünə inam stimullaşdırmaq, insanlararası əlaqələri yaxşılaşdırmaq, əlbəttə ki, beynin həmləsidir. Bəli, ən yaxşı iş üsuludur. Uşaq da özünə inam formalaşdırıb stimullaşdırır. Uşaqlara suallar verirsiniz və onlar onu cavablandırırlar cavablandıra bilməyən belə ona deyə bilmirsən, deyə bilməsən ki, sən səhv dedin və ya düz dedin. Digər nə sualı ünvanlayırsan, onu cavablandırandan sonra istərsən məsəl o biri digər şagird bayaq cavablandıra bilməyən şagird onu öyrənir və çalışırsan ki, onların özünün səviyyələrinə uyğun suallar verəsən ki, onlarda özünə inam və stimullaşdırma formalaşdırasan. Ona görə 49a bəndi beynin həmləsi də deyilir, əqli hücum da deyilir. 49a bəndi Sonra 50-ci suala baxıram. Müəllim şagidlərə coğrafi kəşflər nəticəsində cəmiyyətdə və xəritədə baş verən dəyişikliklərə dair faktları sadalamağı tapşırır. Fakt varsa konkret məlumatı nəzərdə tutur. Yəni fakt olur, bilikdir, deklarativ bilikdir ona görə A bəndi olur fakt sözünə görə. Məlumat xarakterli bilik olduğunu görürük. A bəndi. 51-də deyir ki, pensi <coughs> planlaşdırarkən nəzərə alınacaq məqsədlərə aid deyil. Dərsimiz neçə dəqiqə davam edir? Bir akademik dərsimiz neçə dəqiqə? 45 dəqiqədir. 45 dəqiqədə summative ola bilər? Əlbəttə ki yox. Ona görə va səf variantımız B bəndidir. Summative qiymətləndirmə sulları müəyyənləşdirmək yox. Formativ qiymətləndirmə sulları olmalıdır. Cavabım B bəndidir. A-da deyir ki, dərsə məqsədinə aid şəkildə anlaşılacaq şəkildə müəyyənləşdirmək. Bəli, müəllim 1-45 dəqiqədə smart texnologiyasından istifadə etməlidir. SD deyir ki, fəaliyyətləri dərsin məqsədinə uyğunlaşdırmaq doğrudur. Dərs zamanı fəaliyyətlərin şagidlərin öyrənmə tiplərinə uyğun olmasını təmin etməlidir müəllim. Hansı resurslardan istifadə ediləcəyini müəyyən etməli. Yəni hamısı 1.45 dəqiqənin çində olur. Amma summativ 1.5 ildə olur. Deməli 51 bəbəndi, 52-yə baxıram. Fikirlərdən biri yanlışdır deyil. Sinif qaydalarına əməl etməyən şagirdin əməl etməyən, arzu olunmayan bir şeydir. Tənəffüsə çıxmasına icazə verməmək, işinin azadılması, arzu olunmayan plus işinin azadılması, neqativ cəzalandırmaq. Bu doğrudur. Sonra C deyir ki, sinif qaydalarına əməl etməyən şagird bu da yenə arzu olunmayan plus dərsdən sonra məktəbdə saxlamaq. O, əlavə işdi. Arzulunmayan pulsu əlavə iş müsbət cəzalandırmadı. Doğrudur bu da. Həttən artıq ciddiliyin şagidlərin öyrənmələrinə müsbət və effektiv təsir göstərir. Xeyr, həttən artıq ciddiliyin niyə müsbət effekt təsiri göstərsin? Doğru fikirdirsiz. Cavab C-bəndidir. Təhlükəsiz öyrənmə mühiti şagidlərin mühakimə edilmədən cavablarını sərbəst şəkildə ifadə etdikləri bir mühitdir. Bəli, təhliksiz mühit düzgün psixoloji mühit yaratmaq lazımdır ki, uşaqlar öz fikirlərini sərbəst şəkildə ə e, bəyən eləyə biləsiniz. Y-də deyir ki, sual verməyə həvəsləndirmək sağlam, təhlükəsiz mühitin formalaşmasına xidmət edir. Bəli, təhlükəsizliyi mühitin yaradılması mütləq çətinləyə lazımdır. 52 C= 53-də deyir ki, Pisa tədqiqatı vəzifələri və şagird bacarıqları üzrə boş xanalara uyğun gələn cavabı yazın. Riyazi nəticələr əldə etmək, riyazi nəticələr varsa, görün harda riyaziyyatla bağlı fikir var. Ağda deyir məlumatları əldə etmək, xatırlamaq, öz düşüncələrini əks etdirmək, mətnləri genişləndirmək, yenidən qurma riyazi əməliyyatlar və əlaqələndirmək, faktları elmi cəhətdən izah etmək, məlumatları elmi cəhətdən şərh etmək, dizayn etmək, qiymətləndirmək Yəni burada e, Pisa Pearls e, Teams proqramları var. Yəni onlarda əsasən e, digərlərində oxu bacarıqları, anlama bacarıqları falan da var. Pisa da amma riyazi nə bacarıqları plandadır. Riyazi əməliyyatlar da C bəndində yer alır. Riyazi nəticələr, riyazi əməliyyatların nəticəsində ortaya çıxır. 53 C bəndi olur. Sonra 54-ə baxara müəllim şagirdləri bildirir ki, araşdırma tapşırıqlarını işləyərkən müxtəlif lakin rəsmi mənbələrə istinad etmək lazımdır. Samir deyir ki, "Demək istəyirsiniz ki, bizim yanaşmamız plagiatdır." Əhmədin yürütdüyü məntiq xətası nədir? Əlbəttə ki, boş adam. Çünki "demək istəyirsiniz ki" sözünü gördünüzsə, bilin ki boş adamdır. Müəllimin fikri qalıb qıraqda bu öz aləmində yeni bir şey çıxardı tipdən insanlar çoxdur. Ümiyyətlə çağığa uzaq durmaq lazımdır. 54a bəndi. Qulaq rahatçılığınız üçün. 55-də deyir ki, müəllim şagitlərə belə bir dilema təqdim edir. Təsəvvür edin ki, gözdəkçi məsafəsində çalışırsınız. Qoruduğunuz müəssisənin yaxınlığında şübhəli şəxsi müəyyən edərək onu izləyirsiniz. Şəxsin müəssədən uğurla getmək niyyətində olduğunu dəqiqləşdirdiyinizdə ə onu yoxlayaraq polisa məlumat verməyə çalışırsınız. Lakin yaxınlaşdıqda həmin şəxsin yaxın dostunuzun oğlu olduğunu görürsünüz. Necə davranarsınız? Dostunuzun xətinə onu tənbeh edib göndərərsiniz, yoxsa polisa məlumat edərsiz? Sosial müqavilə mərhələsində olan insan buna necə cavab verir? A-da deyir ki, Onu təhvil verməsəm mən mən cəzalanacağam məlumat verərəm. Bu itaat cəzadır çünki cəzadan qorxur, cəza sözü var. Ay, yanlışdır. Dostumun oğlu olmasaydı məlumat verərdim. Belə əslə. Yəni individualizm çünki sabah mənim də işim dostuma düşə bilər. Bu individualizmdir. Məni yəni məni görəni görərəm də belə deyək. Qarşılığı sevən insandır. J deyir ki, kimliyindən aslı olmayaraq cinayət edən şəxs cəzasını çəkməlidir. Bu ədalətlik prinsipidir və sosial müqavilədədir. Görürsüz, kimliyindən aslı olmayaraq deyir. Ədalət prinsipi hər şeydən önəmlidir. Cavab C bəndidir. İnsan səf edə bilər onu, əfv edərək bir daha olmaması üçün tənbeh edərəm. Bu ən axırıncı mərhələ, insan həyatını hər şeydən üstün tutan universal etik prinsiplərdir və Y deyir, əgər məlumat versəm Dostlar arasında qınaq qınaq obyektinə çevirilərəm, vermərəm. Bu da qəbul olunmadı. Üçüncünün e, nəfərin <coughs> fikri onun üçün daha əhəmilidir. Ona görə olmaz. 55-ci məndoldum. 56-da deyir ki, e, fikirlərdən biri yanlışdır. Müşahidə bacarığı, bu zaman tez nəticəyə gəlməmək, qeydlər apararaq fəal dinləyici olmaq və faydalı informasiyalar toplamaq tələb olunur. Bəli, qeydlər aparıram, dinləyici olan faydalı informasiya topluyuram. Yəni müşahidə aparıram, doğrudur. Sonra problemlər və onların həlli yollarını, gəlinə nəticələr başqaları ilə müqayisə etmək başqası ilə müzakirə edirəmsə, deməli ünsiyyət və fikir ifadə etmə bacarığım var. Gəlinən nəticələr başqaları sözlərini görəndə ünsiyyət və fikir ifadə etmə bacarığına axtarır. Bu da doğrudur. Harada, nə zaman, hansı səbəbdən yarana biləcəyini müəyyənləşdirir, təcrübəsindən səmərəli istifadə edir. Bu müşahidə olmuş olur. Çünki yarana biləcəyi problemi müəyyənləşdirirsənsən, müşahidə edirsən, təhlil eləmirsən. Təhlil etmədə analitik bacarıq söz olmalıdır. Amma buradan analitik sözü yoxdur. Yarana biləcəyin mühənədirsən, yəni müşahidə edirsən. C yanlışdır. Təhlil etmək yox, burada e, müşahidə etmək olmalı idi. Cavabım C bəndidir. BD deyir ki, hər yolları araşdırmaq daha səmərəli yol tapmaqla bu bacarığı formalaşdırmaq mümkündür. Səmərəli yol sözünü görəndə problem həll etməyə axtarın, çünki problemi niyə həll edirik? Səmərəli yol tapmaq üçün. Və e, toplanan informasiya və onların təhlilinə əsaslanıb bu nəticə çıxartmaq bacarığıdır. Çünki informasiya artıq toplanıb, toplanan informasiyaya görəndə nəticə çıxartmağa axtarın. Səmərəli yol sözü görəndə problem həll etməni çıxarın. Yarana biləcək İ problem görəndə müşahidəyə axtarın. Gəlinən nəticələr başqaları ilə müzakirə görəndə üsiyyətə axtarın. Qeydlər aparmaq, fəal dinləyici olmaq görəndə müşahidə bacarığına axtarın. 56 C bəndi olmuş o olur. 57-ci suala baxıram. Müəllim mübahisə edən şagitləri dinləyərkən onlardan bir-birlər bir-birlərini sona dək dinləyib dinləmədiklərini soruşun. Sualı müsbət cəhət ilə şagitlər emosional intellektin hansı mərhələsindədir? Əlbəttə ki, münasibətlərin idarə edilməsi, çünki bir-biriləri sözü varsa bu münasibətlərin idarə edilməsidir. Amma qarşısındakını e, sona dək dinləmədiyini, nəyi dinləmədiyini soruşursuzsa, bu empatiya ola bilər. Çünki bir nəfər olanda, e, belə deyim, ingilis dilində belə bir şey var, between bir də among. Between olanda 2 nəfərdir, among olanda 2-dən artıq arasında. Bax bu da onun kimidir. Between olanda empatiya axtarır, among olanda e, nədir? Münasibətlərin idarə edilməsini. Yəni 2-dən çox adam var artıq burada. Bir-birilərini deyir ki nəfərdə ola bilər, amma əsasən 2-dən artıq olur, çünki sinifdəki şagirdlərdən danışırıq. Münasibətlərin idarə edilməsində əsasən bir-birlərinin bir-birləri e, başa düşməyi nəzərdə tutur, bir-birlərini yönləndirməyi və düzgün münasibət yaratmağı nəzərdə tutan e, bir nəzəriyyədir. Ümiyyətlə e, qolmanın Bu nəzəriyyəsi çox önəmlidir. Münasibətlərin idarə edilməsi həmçində bu ə, Kolberg, Kolberg-lən bir də Vygotski nəzəriyyəsindən də bağlıdır. Münasibətlərin idarə edilməsi sosial bacarıqlara sahib olmaq ön planda tutulur. Qarşı tərəflə doğru ünsiyyət qurmaq, sevirmək, məsuliyyətliyi sevir, sevir ə, rolu oyunlar vasitəsilə qarşı tərəflə ünsiyyətə üstünlük verir. İnandırıcılıq qabiliyyəti, yaşlılardan daha səmimi davranmaq qabiliyyəti, dostcasına davranmaq qabiliyyəti, liderlik, kommunikasiya qabiliyyəti, dinəc olma qabiliyyəti, məsuliyyətdən qaldırmaq, bir-birini anlama qabiliyyətini yaxşılaşdırmaq, qarışıq münasibətləri analiz etmək, anlaşılmazlıqları müzakirə etmək bacarığını təkmilləşdirmək, konflikt münaqişələri həll etmək bacarığını inkişaf etdirmək kimi fikirlər münasibətlərin idarə edilməsində yer alır. 57 deyildi 58-ci suala baxıram. 58-ci sualda deyir ki, doğru uyğunluğu müəyyən eləyin. Vizualsiya ümumiyyətlə vizo e, yəni ki, məkan vizual qabiliyyəti nəzərdə tutur, məntiqi riyazi qabiliyyət yox. Çünki vizual yanaşma, yəni göz yaddaşından e, nə isə yadında saxlamağı nəzərdə tutur, o da məkan vizual olmadı. Ay, yanlışdır. Evristik sözü evristika tapıntı deməkdir. Yəni tapan, fikirləşən, məntiqi olan bir insandır. Məntiqi yazı qabiliyyəti, balıq ovu üsuldur. Bəli, verbal linqvistik intellektdə ə, mövcuddur. Əvvəlki dərslərimizdə sınaqların izahında on balıq ovu haqqında danışmışam və yax da taym kitabından oxuya bilərsiz. Replə öyrənmək ritmikdir, yəni ritmlə öyrənir, düzdür? Burada bədən kinestetik də ola bilər, amma rep ə, hərəkətsiz də ola bilər. Düzdür, rep də əsasən hərəkətli olur, amma musiqi də olur. Rep çünki repe musiqisiz təsvir eləyə bilmərik, amma bə, e, hərəkətsiz təsvir eləyə bilərik. Elə rep ola bilər ki, hərəkət yoxdur. Sonra qafiyəli sözlərdə ritmikdədir, çünki qafiyə var, musiqi ritmikdədir, şəxslər arası deyil. 58 C bəndidir. 59-a baxıram. Təlim nəticələrindən biri düzgün mühənəşt edilir. Bilir sözü olmaz, bilmək, görmək kimi fikirləri götürə bilməsin. Çünki o feillər avtomatik səni səhv istiqamətə yönləndirmiş o'ldur. Çünki taksonomiya feillərini bilənə xatırlayın, taksonomiya feillərinin içində görün bilmək feili var. Bir dənə yadınıza salın, ola bilməz. Taksonomiya feilləri sevmir onları. Taksonomiya feilləri əsasən nəyə üstünlük verir? ölçülə bilən feillərə üstünlük verir. Ölçülə bilməyən feilləri o nəyə lazımdır? Yəni ölçülə bilməyən feillərdən niyə də istifadə etməsin? Ölçülə bilən feilləri e, götürməyə daha çox üstünlük verir. Ə insan hüququ A bəndində deyir ki, insan hüquqlarını müdafiə edən qurumların adlarını bilir. Mən dedim ki, bilmək, bacarmaq, tanımaq, eşitmək, görmək, aşılamaq, əzbərləmək, formalaşdırmaq, bacarmaq, öyrətmək, öyrənmək, malik olmaq materialları toplamaq, məlumat vermək, eşitmək, müəllimin köməyi ilə sadə sözü, yəni bunlar olmaz. Görürsüz bu bilirlə bitir, olmaz. Mən bunu taksonomiyanın hansı mərhələsinə qoya bilərəm? Heç birinə. Ona görə olmaz. İnsan hüquqlarını müdafiə edən təşkilatların fəaliyyət istiqamətini öyrətmək, öyrətmək, öyrənmək, malik olmaq, bilmək, bacarmaq, eşitmək bu feillər olmaz. Çünki ölçülə bilməyən feilləri, taks ölçülə bilməyəndə mən təlim nəticəsi kimi qoya bilmərəm də taksonomiya da da yoxdular. Mənəvi əxlaqi keyfiyyətləri nümunələr əsasında izah edir. İzah edən kimdir? Əlbəttə ki, anlama mərhələsində olan, mantiqi təfəkkürü olan və konseptual bilikdə olan dərs əxlaqi keyfiyyətləri lər varsa konseptual bilikdir. İzah edir. İzah edir varsa deməli taksonomiya feilin içində var və bu ölçülən feildir. Cavabım C bəndidir. D də deyir ki, müxtəlif əxlaqi keyfiyyətləri nümunələrlə əsaslandır. Bəli, nümunələrlə əsaslandıramsa bu da tənqidi təfəkkürdür. Burada doğru cavabı C götürürəm, amma D bəndi də olar. Çünki əsaslandırmaq tənqidi təfəkkürə aiddir və dəyərləndirmə mərhələsinə aiddir bu da ölçürə bilən feildir. Cavabım C və D bəndidir. Yedi deyir ki, insanın layaqətli olmasının əxlaqi keyfiyyət olduğunu bilir, bilir, bacarır, tanıyır, eşidir, görür, formalaşdırır, aşılayır, əzbərləyir, bacarır, öyrədir, öyrənir. Bunlar olmaz. Bu dediyim feilləri özünüzdə yazın, yaddınızdan çıxartmayın. Təhsil nəticələrində bu feillər olmaz. Deməli hansılar oldu? Deyirəm, yazın hamdız. Bilmək, bacarmaq, tanımak, sonra eşitmək, görmək, aşılamak Nə deyə bilər? Tanıma, qəsbirləmək, formalaşdırmaq, öyrətmək, öyrənmək, malik olmaq, materialları toplamaq, məlumat vermək, müəllimin köməyi ilə sadə sözü. Bunlar varsa olmaz. Cavabım C və D bəndində oldu. Və nəhayət 60-cı sual. Gündəlik planlaşdırmaq uyğunlaşdır deyir. Tədris olunacaq mövzular, mövzular illikdədir. Bir gündə mən 15 mövzunu keçmirəm. Bu illik illik planlaşdırma reallaşdırılacaq alt standartlar. Bəli, bir dərs ərzində neçənin alt standart reallaşdıracağımızı onu müəyyən eləyirəm. 2 doğrudur. Dərs saatlarının miqdarı illikdə müəyyən olur. 1, 3 yanlışdır. Motivasiya gündəlikdə olur, tədqiqat sualı da gündəlikdə olulur amma mövzular, dərs saatları bunlar ililikdə yer alan fikirlərdir. Cavabım 2.5 gündəlikdə olan bunlar da B bəndidir. Bu qədər uğurlar. Dəyindim kimi videomuzu bəyənməyi, şərh yazmağı və olduğunuz qruplarda paylaşmağı unutmayasız. Əvvəlcədən təşəkkürlər. Xeyrinə görəz.